1918-ci ildə törədilən soyqırım Azərbaycan torpaqlarının təmizlənməsi və Azərbaycan xalqının tamamilə məhv edilməsinə yönəlib. Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru Yaqub Mahmudov Azərbaycanlıların soyqırımı gününə həsr olunmuş elmi praktiki konfransda belə deyib. Bildirib ki, Azərbaycan ərazisində gərginlik ermənilərin Azərbaycan torpaqlarına köçürülməsi ilə başlayıb və ermənilər bu gərginliyi indiyədək müxtəlif formalarda davam etdirirlər. Bu etnos bura köçürülüb gətirildikdən sonra ondan istifadə edən qüvvələr həmişə bugünə qədər o qüvvələr müəyyən şəkildə o etnosu müdafiə eləməklə, oradakı müəyyən qüvvələri müdafiə eləməklə buranı gərginlik ocağı olaraq saxlayırlar. Ermənilər və onlara dəstək olan qüvvələr azərbaycanlıları sırf milli mənsubiyyətinə görə yaşadıkları coğrafi ərazidə məhv etməyə çalışıblar. Azərbaycan ərazisində Şərqi Anadolu ilə birlikdə böyük Ermənistan dövləti yaratmaq xülyasını reallaşdırmaq istəyiblər. Şamiyan üçün ayrılan rol əsasən ondan ibarət idi ki, bu cinayəti törətmək, Azərbaycan Türk əhalisini məhv etmək, amma bununla yanaşı beynəlxalq ictimaiyyətə, bütün dünyaya onu elə təqdim etmək ki, əslində Bakıda, Şamaxıda, Qubada, Lənkəranda, digər ərazilərdə vətəndaş müharibəsi baş verir. Yəni, ən mühüm onların necə deyərlər tezisləri bu idi ki, heç bir halda soyqırım olmayıb, söhbət vətəndaş müharibəsindən gedir. Azərbaycan ərazisində böyük Ermənistan dövləti yaratmaq üçün Stepan Şamiyanın üzərinə böyük vəzifələr qoyulub. Şamiyan öz hesabatında soyqırımı şüurlu şəkildə həyata keçirdiklərini və bu məqsədlə 4000 daşnaq cəlb etdiklərini yazıb. Onların törətdiyi bu qətliyyən vəhşiliyi və vandalizm dünyada analoq olmayan cinayətdir. Qubada yenə də Hamazapsın adamları, gənc xanımların, 50-yə yaxın gənc xanımı o insanların səsini ayırıb aparmaq istəyəndə o qadınlardan birinin qardaşı buna etiraz edib, öz səsini ucaldır və belə olan vəziyyətdə hamının gözü qarşısında həmin o gənci, həmin o deməli fövqəladə hallar komissiyasının hesabatında var. Həmin o gənci qabağa çıxarırlar və gülləliyir, gözünü çıxarır və iki gözünü isə cəmaatın üstünə tullayırlar və cəmaatın üstünə tullayanda isə oradakı cəmaatdan bir hay-həşir qopur ki, yəni bu dərəcədə yəni insanlığa belə sığmayan dəhşətli cinayətlərə imza atıblar. Ermənilər təkcə 1918-ci ildəki soyqırımla kifayətlənməyib, sonralar da Azərbaycan xalqına qarşı cinayətlər və soyqırımlar həyata keçiriblər. 1988-ci ilin əvvəllərində azərbaycanlıların dədə-baba torpaqlarından köçürülməsinə başlayıblar. Köçmək istəməyən minlərlə insanı isə qətlə yetiriblər. Həmin dövrdə Ermənistandan, indiki Ermənistandan azərbaycanlılar yaşayan 185 yaşayış məntəqəsi boşaldıldı və 250 mindən artıq azərbaycanlı oradan köçürüldü. Və bu hərəkətlərinə görə ermənilər heç bir cəza almadılar. Buna görə də cəzasızlıq şəraitindən istifadə edərək onlar növbəti cinayətlərini başladılar törətməyə. Azərbaycan keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti və onun ətraf rayonlarında soyqırım cinayətlərini törətdilər. Tədbir çərçivəsində Tarix İnstitutunun hazırladığı və xarici dillərdə çap olunmuş İrəvan xanlığı, Rusiya işğalı və ermənilərin Şimali Azərbaycan torpaqlarına köçürülməsi əsəri, Soyqırım Müzeyi kitabı təqdim olunub və Hərbi Prokurorluğun hazırladığı Əsrin Faciəsi filmi nümayiş etdirilib. Süreyya Quliyeva, Firuz Rəhimov, Gülnar Əzizova, CBC.